Quliyev Nazim Ataxan oğlu. Hal-hazırda Cəlilabad Vayinkomatından gəlmişəm. O silahı bizə veriblər ki, düşman qabağına çıxın. Bəs mənə çatmır ki, bu veteranlıq nəcür olur ki, nəcür verilməli ki o veteranlıq. Qardaş, məni səfərbərliklə yenə deyirəm, çağırmısan, aparmısan, sən orada ən azından mənə, ələm, mən bir dənə onu deyirəm ki, müharibə iştirakçısı medalı verməlisən, mən bura taxmalıyam. Heç başqa medalı istəmirəm mən. Sən mənə knişkamı verməlisən, sən mənə, nətər deyim, həştanmatımı da verməlisən, ayrı seçkili eləməməlisən, yenə də deyirəm, 41-45-də adi arxa cəhbədə olanlar bu dəqiqanın özü də. Pul da verirlər, istədiyi kimi də yaşayırlar. Demirəm, haqlarıdır, Allah canlarının hamısını sağ eləsin. Biz də hamı kimi, durub bizlə ayrı seçkili eləyirlər. Bu, Nabaxda kim olmalıdır, nəyə görə ayrı seçkili eləyirlər? Mən bunu həmişə bu sualın cavabını axtarıram ki, qardaş, bu nazirlikdən bir dəfə çıxsın bizim qabağımıza ki, qardaş, dərdin nədir sən, niyə gəlibsən, necə olur? Sən mənə aparanda qurban olun, başıva dönüm, mənə aparırsan, amma quru veteranlığa gəndi, sən mənə vermirsən. Nə deyirlər sizə? Deyir ki, şeydir, sizin hərbi hissələrə uyğun deyil, qanun mənə çatmır, yəqin... Kamamlama nədir, bu hərbi hissədə məni səfərbəliyi çağırıb. Mənim öz xidmətimdir, ki, mən deyəm, mənim xidmətimdir. Mənim xidmətimdir, hə, siz düz danışırsınız. Bunu sən mənə səfərbəliyinə çağırmısan. Çağırmısan, belə mən lap gedib orada kabab yiyirəm, belə mən çay içirəm. Sən qanunla mənə, mən aburatlı sayılam Qarabağ veteranı. Mənim əlimə niyə silahı veribsən? Veribsən ki, gel düşman qabağına da. Deməli, o silah mənə vermirsən ki, mən aburatında müharibənin iştirakçısıyam. Amma bu günləri, bilsən nəyə görə, da açığın deyirəm. Qardaş, öz adamlarına, öz qohumlarına bizim statusları satıblar. Günahkar kimi görürsünüz? Günahkar məmurları. Məmurların bəzilərini çoxun görürəm. Siz iddia edirsiniz ki, sizin statuslarınız satılar. Hansı... Bax, bu dəqiqanın da öz adam var, adını çəkmirəm. Deyir 2500 manat gətir ver mənə, mən sənə veteranlığı düzəldim. Niyə adını çəkmirsiniz? Adın, yəni adi adam şeydir də, qrajqan adamlardır. Yəni adamı var, nədirsə, deyir də faktı deyir. Pul tələb edilir. Bəli, adamlar da var, pullan da alıblar, hamısı da alıblar. Özə heç, nətər deyim, heç mənim kimi vaxşı xidməti olmayıb. Bəs Müdafiə Nazirliyinə gedəndə sonuncu dəfə sizə nə edirlər? Niyə Nazirlər Kabinetinə yönəlir? Müdafiə Nazirliyi deyir ki, Nazirlər Kabineti baxır. Nazirlər Kabinetinə də gəldik. Deyir, siz bizim gözümüzdə qəhrəmansınız. Müdafiə Nazirliyi yalan deyir. Biz sizə imtinazat verməmişik. İndi mən də bilmək istəyirəm də, qardaş, biz dərdimizi kimə deyək? Mən o günlər 3 gün bundan qabaq evdə infarkt keçirmişəm. Bax, ancaq buna görə. Budur sizin qoyduğunuz hörmət bu vətənin oğluna. Bizi polislə üz-üzə gətirirsiniz. Bizim başımızda oyun gəlməyib. Onlar da bizi qoruyurdu, onlar da bizim qardaşlarımızdır. Bizlə üz-üzə gətirirsiniz. Mən, kim ki mənə o əziyyəti yaşadır, hansısa məmur yaşadır, onun balası mənim kimi əzab çəksin, onun balası mənim kimi evsiz qalsın, təmirsiz qalsın. Məndən betar olsun, ürəkləri, onun balaları mənim ürəyimdəki kimi yansın, tökülsün. Bugün məni bu vəziyyətə salırlar. Kişi də olsam ağlayıram, mən həmişə ağlayıram, kişi çarəsiz olanda həmişə ağlayır. Xahiş edirəm, cənab Ali Başkomandanımla, mən bugün Ali Başkomandanımın əsgəriyəm, Liboy vaxtda onun əsgəriyəm. Siz onun verdiyi sərəmcanını poza bilməzsiniz.